Ermənistanın baş naziri Nikol Paşinyanın Politico Europe nəşrinə müsahibəsi və son günlər verdiyi digər açıqlamalar bir daha onun gündə bir neçə dəfə bir-birini inkar edən fikirlər səsləndirdiyini, ardıcıl siyasət yürütmədiyini, Azərbaycana qarşı ərazi iddiasından əl çəkmədiyini, bunu indi başqa ad altında gizlətməyə çalışdığını, bölgədə vəziyyəti qəsdən kəskinləşdirməkdə maraqlı olduğunu nümayiş etdirir. Bu fikirlər Qərbi Azərbaycan icmasının məsələ ilə bağlı bəyanatında yer alıb. Paşinyanın fikirleri onu gösterir ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü hətta sözdə belə tanımasını şərtləndirir. Ermənistan yenə də hansısa beynəlxalq mexanizm yaradılması xülyasındadır. Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə bağlı siyasəti, onlarla diyalog Azərbaycanın sırf daxili işidir və bu məsələnin Ermənistana heç bir aidiyyəti yoxdur. Ermənistan Azərbaycanın daxili işlərinə köpük müdaxilədən əl çəkməlidir. Bu, qeyri-ciddi və təhlükəli siyasətdir. Baş nazirin Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıdı, çünki müttəfiqlərimiz sustu fikri Ermənistanın əsl niyyətini, riyakarlığını göstərir. Belə çıxır ki, Ermənistan kənardan dəstək alsaydı, onda Azərbaycanın ərazi bütövlüyünü tanımayacaqdı. Bunu o dövlət deyir ki, özünə gələndə hər fürsətdə suverenliyini, ərazi bütövlüyünü, qırmızı xətlərini qabardır, timsah gözyaşları axıdır. Azərbaycanın suverenliyinə qarşı beynəlxalq müstəvidə çirkin böhtan kampaniyası aparır. Görünən odur ki, Paşinyan hələ də 30 il ərzində Ermənistanda təşəkkül tapmış ilkçi azərbaycanofob ideologiyanın təsiri altındadır. Həmin ideologiyanın əsas sütunlarından biri Qarabağ məsələsi bitib. Çünki erməni xalqı Qarabağ məsələsini döyüş meydanında həll edib düşüncəsidir. Erməni xalqının Qarabağ məsələsini necə həll etdiyini Azərbaycan xalqı 2020-ci ildə Vətən müharibəsi zamanı döyüş meydanında göstərdi. Bəyanatda həmçinin qeyd edilib ki, Qərbi Azərbaycan icmasının dialoq təklifini qəbul etməyən, azərbaycanlıların qayıdış hüququnu inkar edən Nikol Paşinyan, yəqin ki, Qərbi Azərbaycanlılarla bağlı məsələni biz həll etmişik düşüncəsindədir. Bu yanlış anlaşmadır. Qərbi Azərbaycanlılar dinc yolla öz dədə-baba yurdlarına qayıtmaq əzmindədirlər və heç kim bunu əngəlləyə bilməz.